Ötən gecə paytaxtda zəncirvari yol nəqliyyat hadisəsi baş verib. Yüksək sürətin səbəb olduğu qəzada 7 avtomobil toqquşub. Hadisə yerində gecə növbətçimiz Vüsal Məmmədov olub. Xətai rayonunda ağır yol qəzası baş verib. Hadisə Nəsrəddin Tusi küçəsində qeydə alınıb. Toyota markalı avtomobil yüksək sürətlə hərəkətdə olan zaman əvvəlcə əks istiqamətdə hərəkətdə olan VAZ-2115, Ford, daha sonra Chevrolet, Kia, Hyundai və Opel markalı avtomobillərə çırpılıb. Qəza nəticəsində Kia markalı avtomobilin sürücüsü Nərgiz Məmmədova sol ayağının sınığı xəsarətləri ilə, Şıxəliyev Seyran Nadiroğlu isə baş beyin əzilməsi diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Hadisənin törədən Toyota-nın sürücüsü ərazidən uzaqlaşıb. Xətai rayon polis idarəsinin təhqiqatçıları əraziyə gəlib. Hadisə yerindən qaçan sürücü haqqında axtarış elan edilib. Daha bir nəqliyyat hadisəsi Abşeron rayonu Xırdalan şəhərində baş verib. Yol qəzası Heydər Əliyev prospektində qeydə alınıb. Belə ki, Fəxrəddin Məmmədov idarə etdiyi VAZ-2114 markalı avtomobillə prospektdə hərəkətdə olan zaman eyni istiqamətdə gedən BMW markalı avtomobil ona çırpılıb. Qəza nəticəsində VAZ-2111markalı avtomobildə olan sərnişin Fəridə Məmmədova müxtəlif bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Mənim onunla gəlirdim yavaş, zapravkaya dönməli idim. Orada bu maşın 10-RY-084 gəlib arxadan vurub, xəsarət alan da var. Yoldaşımı da balinsiya apardılar. Maşının belinə can batıb. Faktla bağlı Abşeron rayon polis idarəsində araşdırma aparılır.